Qaxda fərdi yaşayış evində yanğın baş verib. Yanğın rayonun Alatəmir kəndində. Kənd sakini Barda Tartaraşviliyə məxsus ümumi sahəsi 160 kvadrat metrlik bir mərtəbəli evdə qeydə alınıb. Hadisə yerinə Dövlət Yanğından Mühafizə Xidmətinin Qax rayon Yanğından Mühafizə hissəsinin şəxsi heyəti və 2 yanğın söndürən texnikası cəlb olunub. Yanğın nəticəsində evin 130 kvadrat metri içərisindəki əşyalarla birgə yanıb. 30 kvadrat metr ərazi mətbəx və hamam yanğından mühafizə olunub. Faktla bağlı araşdırma aparılır.